163 ədədinin yüzlüklər mərtəbəsində bir yüzlük var. Deməli, bir yüzlük, üstə gəl, 6 onluq. Üstə gəl, 3 təklik. Təkliklər mərtəbəsini göy rənglə yazaq. Burada 163 kvadrat var. Bir yüzlük, 6 onluq, 1, 2, 3, 4, 5, 6 onluq və 3 təklik. Deməli, 163. 100 üstə gəl, 6 onluq, üstə gəl, 3 təkliyə bərabərdir. Və bu 163 dənə kvadratdır. Bir yüzlük, 6 onluq və 3 təklik. İndi isə 324 ilə 163-ü toplayaq. Deməli, 324, 3 yüzlük, üstə gəl, 2 onluq, üstə gəl, 4 təklikdir və burada bütün kvadratlar çəkilib. Deməli, bu 324 kvadratdır. Burada 3 yüzlük, 1, 2, 3 yüzlük, 2 onluq, 1, 2 onluq və 4 təkliyi var. Deməli, 324, 3 yüzlük, 2 onluq və 4 təklikdən ibarətdir. Kvadratlar 3 yüzlük qrupuna, bu 3 yüzlükdür. 2 onluq qrupuna, bu 2 onluqdur və 4 təkliyə bölünüblər. Gəlin bunları toplayaq. İlk öncə təkliklər mərtəbəsinə baxaq. Təkliklər mərtəbəsində 3 təklik, üstə gəl 4 təklik, bu edəcək 7 təklik. Təkliklər mərtəbəsində 7 təklik oldu. 3 təklik, üstə gəl 4 təklik edəcək 7 təklik. Və biz bunu burada görürük. İndi 6 onluğu və 2 onluğu toplasaq, 8 onluq alarıq. 6 onluq və 2 onluq onluqlar mərtəbəsindədirlər. Deməli, bu 6 onluq, bu isə 2 onluqdur. 6 onluq üstə gəl 2 onluq bərabərdir 8 onluğa. Və biz bunu burada da görürük. 6 onluq üstə gəl 2 onluq edir 8 onluq. Bizim burada bir yüzlük, üstə gəl 3 yüzümüz var. Deməli, bu edəcək 4 yüzlük. Və biz onları burada görürük. 1, 2, 3, 4. 4 yüzlük. Bunun hamısını çevrəyə alaq. 100 üstə gəl 300 bərabərdir 400. Deməli, 163 üstə gəl 324 bərabərdir 487. 4 yüzlük, 8 onluq və 7 təklik.